Qurban Qurbanov komandanın baş məşqçisidir. Və Rudar klubunun heyəti belədir. Qapını bir dövrəli Miloš Radanović qoruyur. 3 George Djuric, 8 Marko Vukovic, 9 Ivan Knežević, 10 Igor Ivanović, 11 Dušan Nestorović, 14 Predrag Brnović, 15 Radule Zivković, 16 Miroje Jovanović, 17 Mirko Radišić ve 20 Nedeljko Vlajević komandanın kaptanıdır ve hazırda futbolcular meydana çıkırlar yavaş yavaş. Hakimleri de görürük ve en önde komandamızda tabii ki Rəşad Sadıqov gelir, kapitanımız Azərbaycan ve ümid edelim ki bu Gümüney karşılaşmada Rəşad Sadıqovun komandası onunla birlikte qələbəyə sevinecek. Da bu futbolçular meydana sonradan çıkabilirler. Təcrübəli qapçı Fərad Vəliyev ehtiyatdadır. Rudar'ın bir komandadır. Ona göre de ilk növbədə bu komandadan danışanda məhz standart vəziyyətləri nəzərə almaq lazımdır. Hazırda da Rudar'ın heyətini görürsünüz ekranlarımızda. Bir qədər əvvəl heyəti təqdim etmişdik. Kapitan təcrübəli 20 nömrəli futbolçu məşqləri göstər. Yeganə hücumçu kimi Reynaldo'nu görürük. Hücum elli yarım Quintana və sağ tərəfdə məhz Leroy George'un mövqeyində oynayan. Sümə təsadüf etdi bu. Ve görüş başladı. Uğurlar Qarabağda. Uzun ötürme Reynaldo istiqamətinə. Oy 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 oy. Kapı boşdu. Kapı boşdu. Ama top toru üstten silkələdi. Golye qaytarlar. Ansa golli. Kapı qarşı tutmaydı. Zərbə ilə olacaq ama. El Jadui geriye ötürme. Kapıya zərbə. İlk təhlükəli zərbə. Ama o daha çox herif kimcə cinahlardan verə bilər. Necə ki bunu ötən mövsümdə Avrokuboklarda görmüşdük. Xüsusilə də Saint-Étienne ilə Bakıdakı oyunu xatırlamaq elə kifayət edir. Qarabağda həmin o hücumçunu da artıq transfer edib. Bir daha xatırladaq, yeni hücumçu alınıb. Qarabağın hücumu, Çarikov! Top kapıdan keçmədi. Necə oldu, necə oldu ki top kapıdan keçmədi? Hətta küm zərbəsi belə olmadı. Kapıdan zərbəyə işarə edir referi. Bir daha yaxa fonda baxaq. Diqqətə baxırıq. Topu yaxşı saxladı. Ama qapçı topa toxunmuşdu. Bir daha baxırıq. Diqqətlə yəni baxaq. Top qapıya kifayət qədər vaxt var. 62-ci dəqiqə oynanılır. Qarabağın hücumunu izləyirik. Reynaldo topladı. Bu dəfə də alınmadı. Gözlənilmə zərbə idi təbii ki. Həm azarkeşlər üçün, həm məşqçilər üçün. Ve Rudar komandasının bütün futbolcuları mərkəz səddini keçir. Hətta cərmə ve... Təbii ki bu standart vəziyyət. İki nəfərdən ibarət canlı sədd qrup. İbrahim Şeyh işarə geldi. Ötürmək kapı qarşısına. Kapıdan zərb olacaq. Son dəqiqələrdə hətta fikir ver Fərid. Oy oy oy. Qola ümid edirlər. Hakim də sağına baxır. Gratski stadionunda hansı nəticə olacaq? Bu da son. Sebastian görüşdə qapılara qol vurulmadı. Sebastian Kolpesko oyunu yekunladı.